Fiqurədə dalğaları. Burada diqqət eləsəz, ümumi mərkəzdə dairə verib. Dairənin ətrafındakı rəqəmləri cəmləsək. 7, 5, 3, 15, 16, 22, 25. Cəmlədikdə alınan nəticəni kökə saldıqda ortadakı dairənin daxilindəki rəqəmi alırıq. Digərlərində yoxlasaq, misal üçün 4, 9, 3, 16, 16, bu da 6, 22, 28, bu da 36. Yenə kök aldıqda 36'dan 4, 6 alınır. Və yenə buranı cəmləsək, deməli 11, 13, 13, 12, yenə 25 verir. Cəmlədiyimiz də baxın bunlardır. Hər bir dairənin ətrafındakı rəqəmlər. Cəmləyirik, alınan nəticədən kök alırıq. İndi burada birincisinə 2 gəldi, 3, üstə gəl 1, 4, üstə gəl 2, 6, üstə gəl 0 və 3, 9 verir. 9'dan da kök aldıqda K'nı 3 alarıq. 5 plus 0 plus 1, 6 plus 3, 9 plus 2, 11. Deməli, elin yerində 5 olmalıdır ki, cəmi 16 versin, kök 4 alaq. 5 ilə 3-ün cəmi də 8 hesabını ödəyir.